Əfqanıstanda təxminən 13 ildir fəaliyyət göstərən Beynəlxalq Təhlükəsizliyə Dəstək Qüvvələri ISAF missiyasını başa çatdırıb. Bu münasibətlə paytaxt Kabildə hərbi parad təşkil olunub. ISAF, BMT-nin 2001-ci ilin dekabr ayında qəbul etdiyi 1386 sayılı qərara əsasən paytaxt və ətrafında təhlükəsizliyi təmin etmək, keçid hökumətinin qurulmasına dəstək vermək və terror təşkilatları ilə mübarizə aparmaq məqsədi ilə Əfqanıstana göndərilmişdi. ISAF-ın oktyabr ayına olan statistikasına əsasən ölkədə təxminən 35 min xarici əsgər yer alır. Onlardan 13 mini yerli əsgərlərə təlim və məsləhətlik xidməti vermək üçün ölkədə qalacaq. ISAF-ın missiyasını başa çatdırdığı 2014-cü il Əfqanıstan tarixində ən qanlı illərdən biri olub. İlin ilk yarısında terror hücumları nəticəsində 1500-dən artıq mülki vətəndaş həyatını itirib.